Avropa Şurasının baş katibi Maria Pejçinović-Burić bugün Bakıda qurumun Azərbaycan üçün 2022-2025-ci illər üzrə yeni fəaliyyət planını təqdim edib. Tədbirin açılış sessiyasında Ədliyyə Naziri Fikrət Məmmədov Xarici İşlər Nazirliyinin və fəaliyyət planını təqdim edəcək Avropa Şurasının Bakıdakı ofisinin yüksək səviyyəli nümayəndələri, benefisiar təşkilatlar və beynəlxalq birliyinin üzvləri iştirak ediblər. Fəaliyyət planının ümumi büdcəsi 9.6 milyon avro təşkil edir. Tədbirdə çıxış edən Azərbaycanın Ədliyyə Naziri Fikrət Məmmədov ölkənin humanizm prinsiplərinə hörmət nümayiş etdirərək minlərlə məhbusun əfv olunduğunu açıqlayıb. Ölkəmiz humanizm ideyalara daimi sadiqlik nümayiş etdirir. Belə ki, ölkə prezidenti tərəfindən ümumən 6 minə yaxın şəxs əfv olunmuşdur. Torpaqlarımızın vətən müharibəsi nəticəsində işğaldan azad olunmasının il dönümü 8 noyabr zəfər günü münasibəti ilə qəbul edilmiş amnistiya aktı 17 mindən çox şəxsə tətbiq edilmək də ahalinə görə ən geniş olmuşdur.